Сам на тоже иди тогда. Я не пойду. Мой дед воевал, чтоб ты скрипел и бушил. Мой дед воевал за мою родину. Эй, это шок шерсть. За мою родину воевал. Да, воевали. Это была война. А сейчас нет. Это политика сейчас. Sentyabrın 21-də Rusiyada elan edilən qismən səfərbərliyə Dağıstanda münasibət fərqli olub. Bəzi Dağıstanlılar döyüşlərə könüllü getsə də əksəriyyət etiraz edib. Məsələn, Endereyə Xasavyurt rayon sakinləri səfərbərliyə etiraz edərək magistral yolu bağlayıblar. Ölkədə vəziyyətin necə olduğunu elə Dağıstanlı həmkarım Ramazan Ramazanovdan öyrənək. Если говорить о настроениях в широких слоях населения в Дагестане, то Əgər Dağıstanda əhalinin geniş təbəqələrindəki əhval-ruhiyyədən danışsaq, insanların əksəriyyətində ümumi səfərbərlik elanı xəbərinin gələcəyi həyəcanı var. Çünki az adam inanır ki, hazırki səfərbərlik fəaliyyəti qismən çağırışla məhdudlaşdırıla bilər. Səfərbərliyə vəzifəsindən asılı olmayaraq demək olar ki, hamını çağırırlar. Həkimləri, tibb işçilərini, müəllimləri, hətta məmurları da. Amma Ukraynaya getmək istəyənlərin sayı azdır. Xasavyurt rayonundakı aksiya kör təbii xarakter daşıyır. Çünki təşkilatçılıq yoxdur, rəhbər yoxdur. Sadəcə insanlar istəmirlər ki, ailə üzvləri vətəndən uzaq həlak olsunlar. Rəsmi qurumların məmurlarından isə eşidirəm ki, onlar getmək istəməyənləri qorxaq adlandırırlar. Mənim şəxsi fikrim isə belədir ki, getmək istəməyənlərə xain ya qorxaq adı verilməsi doğru deyil. Çünki şücaət sənə zərər verməyən insanları öldürməklə ölçülmür. Потому что мужество не в том заключается, чтобы убивать тех, кто тебе не причинил никакого зла. За свои места боитесь, а мы за своих сыновей боимся. 23 года, а в практике только что?